olunmuş ərazilərin, Qarabağımızın dirçəlişi məsələlərini müzakirə edirik və heç təsadüf deyil ki, fondun birinci tədbiri məhz bu mövzu ətrafındadır, məlumatlandırma. Bu işin və fəaliyyətin çox vacib hissəsidir. Qeyd etmək istəyirəm ki, müharibə iki testdən uğurla bizim vətənimizin keçməsinin sübutu oldu. Bir dövlətçilik testindən, bir də cəmiyyət, hakimiyyət, bütövlüyü testindən. Və hər iki sınaqdan alınacaq çıxaraq 30 ildən hətta biraz çox sürənli bir münaqişənin həllinə torpaqlarımızın azad edilməsi ilə nəticələnən bir prosesin şahidi və iştirakçısı olduq. Bugün müzakirə etdiyimiz mövzu həyat davam edir və dağıdılan, itirilən bəzi hallarda irsimizin bərpası çağırışı barədə danışırıq. Bu vəzifə hər hansı bir təşkilatın, dövlət qurumunun, ictimai qrupun vəzifəsi ola bilməz. Bu, bütün cəmiyyətin, hər kəsin ümumdə vəzifəsi və məqsədidir hesab edirəm. Və Qarabağ Dirçəliş Fondunda mənimlə birlikdə çalışan həmkarlarımın da fikirlərini bölüşmək istərdim. Biz bunu ötən müşahidə şuralarında bir neçə dəfə müzakirə etmişik ki, Qarabağ Dirçəliş Fondunun fəaliyyətinə biz müddətli kimi deyil, müəyyən mənada əbədi vaxt üfüqündən çıxış edərək planlaşdırmalıyıq. Çünki burada yalnız və yalnız dağıdılmış maddi irsimizin bərpası məsələləri deyil. Burada yalnız işğaldan azad olunmuş ərazilərdə infrastrukturun bərpası, həyatın qayıdışı, iqtisadi layihələrə dəstək vermək kimi hədəflə məhdudlaşa bilmərik. Biz bu prosesdən irəli gələrək daimi inkişafın, dayanıqlı inkişafın artıq yeni çərçivədə təqdim olunan möhtərəm prezident bütün ərazini yaşıl enerji zonası elan edir. Biz əminəm ki, mənim hörmətli həmkarım Muxtar müəllim buna da toxunacaqdır. Biz ağıllı şəhər və ağıllı kəndlərin yaradılmasının şahidiyik. Amma bütün bunları uğurla həyata keçirmək üçün bu slaydlardan da gördüyümüz kimi bərpa prosesi, tarixi əhəmiyyət daşıyan abidələrimizin, tarixi yaddaşın sadəcə olaraq qorunub saxlanılması deyil, onun müasir şəkildə dirçəldilməsi prosesi də həyata keçirilməlidir və yaqın ki, bütün bu səylərin mərkəzində durmalıdır. Sözsüz ki, müşahidə etdiyimiz mənzərə 21-ci əsrin ümumiyyətlə bəşəri dəyərlərlə üst-üstə düşmür, kəskin şəkildə üst-üstə düşmür. Bəli, tarixdə Stalingrad da olub, Sarayeva da olub, Hiroşima da olub. Amma bu şuurlu şəkildə 10 illiklər ərzində həyata keçirilən bir dağıtım prosesi məncə bu başqa bir fenomendir və bunun öyrənilməsinə belə bir hadisələrin bəşəriyyətin tarixində təkrarlanmamasına kifayət qədər vaxt və diqqət ayrılmalıdır və mən ümid edirəm ki, bu istiqamətdə də Qarabağ Dirçəliş Fondu öz fəaliyyətini quracaq. Çıxışımın sonunda məxsus olaraq qeyd etmək istəyirəm ki, bugün təqdimatında olduğumuz Qarabağ Center portalı Azərbaycan Respublikasının birinci vitse-prezidenti, hörmətli Mehriban xanım Əliyevanın
təşəbbüsüyle ve Qarabağ Dirçəliş Fondunun idarə heyətinin sədrinin ve onun etrafında olan komandasının zəhməti hesabına mümkün olubdur. Hesab edirəm ki, bu çox büyük ve vacib bir başlanğıcdır. Çünkü bu bize imkan verir ki, biz bir tərəfdən mövcud vəziyyəti inventarlaşdıraq, gözümüzün karşısına gətirək ve diğer tərəfdən iki istiqamətdə bir bu məsələ ətrafında məlumatlandırma səviyyəsini daim artırmaq, yalnız yerli auditoriyadan söhbət getmir, ona görə portalın müxtəlif dillərdə fəaliyyəti nəzərdə tutulur və bu yalnız onlayn təqdimatlarla məhdudlaşmamalıdır. Gələcəkdə epidemioloji şərait imkan verəndən sonra dünyanın beyin mərkəzlərində, universitetlərdə ictimai fikri formalaşdıran məkanlarda digər mövzularla yanaşı bu məsələnin də təbliğat sözünü mən səmimi olaraq istifadə etmək istəməzdim. Bu həqiqətin çatdırılması işi bizim hər birimizin məqsədi və hədəfi olmalıdır və Qarabağ Dirçəliş Fondu öz işini bu istiqamətdə quracaq. Və ikincisi isə təbii olaraq biz bir sıra dağıdılmış abidələrimizin bərpasına şahid olacağıq. Siz bilirsiniz ki, möhtərəm prezidentin tapşırığı ilə artıq bir sıra məkanlarda bu iş həyata keçirilir. O cümlədən doğma Şuşamızda və Qarabağ Dirçəliş Fondu belə və buna oxşar layihələrə dəstək verməkdən gurur hissi duyur. Çıxışımın sonunda mənimlə birlikdə müşahidə şurasında təmsil olunan həmkarlara, o cümlədən ictimaiyyət nümayəndələrinə dərin təşəkkürümü bildirmək istəyirəm və hörmətli Rəhman müəllim sizə və komandanıza bu şərəfli vəzifədə yeni-yeni uğurlar arzu etmək istəyirəm. Diqqətinizə görə təşəkkür edirəm.